Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası 8 noyabr zəfər günü münasibətilə az təminatlı ailələrə, o cümlədən şəhid ailələrinə və vətən müharibəsəlilərinə bayram hədiyələri göndərdi. Belə ki, Respublikanın 76 şəhər və rayonunda yaşayan ailələrə ərzaq dolu avtomobil karvanları yola salındı. Həmçinin bura Naxçıvan Muxtar Respublikasında yaşayan şəhid ailələri və vətən müharibəsəlilləri də daxildir. Konfederasiyanın sədri, Milli Məclisin deputatı Səttar Möhbalıyev bildirib ki, ölkəmizdə zəfər bayramı ilə əlaqədar həmrəylik yaşanır. Bütün dövlət orqanları, ictimai təşkilatlar, o cümlədən vətəndaşlarımız şəhid ailələrin üzvləri ilə, veteranlarla görüşür, qayğıları ilə maraqlanır, onlara sovqatlar verirlər. Bu gün də demək 5500 demək ailəyə yardım göstəriləcək. Ondan 1000 nəfəri Naxçıvandadır. Biz Naxçıvana vəsait köçürmüşük. Və ikinci bir tərəfdən biz dünən də bir qrup şəhid ailələrlə görüş keçirdik. Onların qayğılarını, onların problemlərini dinlədik. İmkan daxilində çalışacağıq ki, onların qaldırdığı məsələləri həll eləyə və öz tərəfimizdən onlara maddi yardımlar göstərildi. İkinci bir məsələ mən sizə nəzərə çatdırım ki, Azərbaycan Həmkar İttifaq Konfederasiyası 2-ci Qarabağ müharibəsində şəhid olmuş ailələrin uşaqlarını himayəyə götürüb. Artıq bu gün 346 uşaq Azərbaycan Həmkarlı İttifaq Konfederasiyası tərəfindən himayədə götürülüb və bu uşaqların 18 yaşına çatana qədər Azərbaycan Həmkarlı İttifaq Konfederasiyasının sahə həmkarlı ittifakları tərəfindən yardımlar göstərilir və bu uşaqlar əgər 23 yaşında institutə daxil olacaqlarsa, 23 yaşına qədər bu yardımlar davam etdiriləcəkdir. Bu vaxta qədər Azərbaycan Həmkarlar Konfederasiyası və İcraiyyə Komitəsinin qərarı əsasında bir neçə dəfə bütün bax bu gördüyünüz işlər təkrarlanıb. Bu gün də onun məntiqi nəticəsi olaraq davam edir. Məsələn, 2020-ci il aprelin 29-unda Respublikanın 76 şəhər və rayonunda yaşayan 3900 belə dediyimiz o kateqoriyadan olan ailələrə 2021-ci ilin martın 17-sində 3900, həmin ilin may ayının 8-sində 4000, bu ilin martın 16-sında 4065 şəhid ailələri, qazilər, həmçinin az təminatlı ailələr üçün ərzaq dolu deməli maşın karvanı yola salınıb və onların belə deyək də bayramlarını həmkarlar təşkilatları da bu formada qeyd eləyirlər. Qeyd edək ki, bugünə qədər Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən 15 minə yaxın az təminatlı ailələrə ərzaq yardımı paylanılıb.